Xəbər verdiyimiz kimi, bu gün Qazaxın Azərbaycana geri qaytarılacaq 4 kəndin ərazisində sərhədin demarkasiyası ilə bağlı işlərə başlanılıb. Unikal xəbər verir ki, ölkələrin ekspert qrupları Azərbaycan Respublikası ilə Ermənistan Respublikası arasındakı sərhəddə yerdəki geodeziya ölçmələrinə əsaslanaraq koordinatların dəqiqləşdirilməsi prosesinə başlayıb. Erməni kütləvi informasiya vasitələri artıq Azərbaycan bayrağının Əskipara kəndi üzərində dalğalandığını yazıb. Bu barədə müvafiq fotolar Azadlıq Radiosunun Erməni bürosu tərəfindən işıqlandırılıb. Qeyd edək ki, Ermənistan ordusunun artıq sözü gedən kəndlərdən çıxdığı açıqlanmışdı.